İctimai televiziya olaraq Müdafiə Nazirliyinin dəstəyi ilə Gəncədə böyük bir monitor quraşdırılıb və əskərlərimiz də hazırda bizi canlı yayımda izləyirlər, fürsətdən istifadə edərək onları salamlayır və onları Ordu günü münasibəti ilə təbrik edirik, ordumuzu təbrik edirik və onlara kiçik bir hədiyyəmiz ondan ibarət ki, onlar bu oyunu, Türkiyə-Çexiya oyununu böyük monitorda izləyə biləcəklər. Erkan gol vurdu ve hal hazırda hemen üstüne yedi.